bilərsən. Amma onun ağ saçlarında tərənnüm elə. Ağarıbdır ay ağsaqqal əmiyyət. Ağarıb saçları, ağarmasın ay day day. Məni kimi etdi, kişiydi. Hacı Fazil mənim, mənim. Gözək çəkdi, gözək ləvələri qövrəyim qurma, Hacı Fazil etdi. Çox da etdi. Günə günə atı, hadi bazen, nəvələrin günə günə atı, orduna qutarsın, gəlsin evinə, gözə atı, toyuna gələk gələk, ex oyna atı, afana heç nə, hadi ha. Ortada bir şey yoxdur, bazı. Hadi məlif, hadi bazı məlif, ex oyna gəlsin, uriyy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